təqsirləndirilən şəxsi də həftədə bir dəfə sizin ata olaraq, valideyn olaraq onunla görüşünüz olmalıdır. Həftədə iki dəfə telefon danışığı, hər dəfə 15 dəqiqə olmaqla bu sizin qanun haqqınızdır. Bunun üçün siz hara müraciət etmişsiniz? Yəni bilirik ki, verir. Ombudsmana, birinci xalq cəmiyyətinə, prokurorluğa, bu penitensial xidmətə. Bunun müqabilində də indiyənə kimi mən bir, iki dəfə, dünən də bir, iki dəfə görüş olub, telefon əlaqəsi olmayıb, onun evdə xəstənası var. Bəli, nə ilə əlaqələndirilmək? Telefonunsa da ki, eləməyiblər ki, anasınla bir əlaqəsi. Nə ilə əlaqələndirilmək? Niyə vermirlər? Səbəbini nə ilə izləmək? Əlaqəsi oldu ki, bu xalq cəfəsinin üzvü olur. Xalq cəfəsinin üzvü ki, bu partiyanın üzvü ki, bu hakimiyyət belə bir zulumu deyim idi. Ona zulumu deyim idi. 11 ayda hal-hazırda 2020-ci ilin aprel ayından 15-dən yatıb bugünkü günə də. Hal-hazırda 2020-dən bugünkü fevral ayında da hələ ki bunu qeyri qəbələ yatırdılar. Bugünə qədər 2 dəfə görüş veriblər. İndi yenə tənə 2-yə dəfə görüş veriblər. Telefon danışığı da olmuyor. Bayaq da dedim onun anası hal-hazırda xəstədir, gəlib görə bilmir. Nə də ona danışıq vermirlər ki, bir anası əlaqə salıb. Daha özü açıq ürək əməliyyatından yeni çıxıb, qalıb rayondan Bakının yolunda, oğluna görə. Başqa gəlib gedən yoxdur. Açıq ürək əməliyyatı keçirdim. Gedib gəlib. Harada saxlanılır hal-hazırda? Harada saxlanılır? Kürdəxanada. İnsaflı qərarını verən. Məhkəmələrdə yəqin ki, göstərir. Niyamədin bəy haqqında qısa informasiya verərdiniz da? Yəni kimdir, həbsi, nəyə görə həbs olunub? Əli Kərimin mühafizəçisidir. Sırf onun bu həbsi də AXCP ilə bağlıdır. Yəni adını qoyublar terror, terroru maliyyələşdirib. Terroru maliyyələşdirən insan bu kirayə haqqını verə bilmirdi. İdman zalına gedə bilmirdi. Şəxsən mən onu şahidiyəm, mənə dəfələrlə deyib. İnsan terroru necə maliyyələşdirə bilər? Yəni absurd ittihamdır. Sırf AXCP-yə görə, Əli Kərimliyə görə onu şəriyib həbs edib. Yəni sifarişlidir həbs. Sifarişli həbs. Hər hansı bir fakt təqdim edib mi məhkəməyə? Fakt yoxdur. Acizi bir dənə adi dəftərdir. Dəftərdə nəsəsi 1-2-3 dənə ad var ki, orada nə bilim, filan kəs 3 manat verdi, filan kəs 30 manat verdi, filan kəs 50 manat verdi. Bu da hər kəsə məlumdur ki? Bu da hər kəsə məlumdur. O siyahıdan məndə də ola bilər, məndə də var. Kimsə dostlara kömək edir, kimsə vəziyyəti olanda bu yığılır. Yəni, güvək ki, bu 100 manat, 150 manatdan axı terror maliyyələşə bilməz. Həm də terror hadisəsi baş verir heç bir ölkədə. Yox, ona görə... Yox, baş versə belə dəqiq məlumatınız olsun ki, o Niyaməddin bəyin tərəfindən olmayacaqdır. Yəni, fakt yoxdur orada. Oyuncular ağır ittihamlar qoyurlar. Elə bir şeydən xəbər olmayan ittihamlardır. Bunu məcburiyyət qarşısında işgəncə cəzası verə-verə bunu boynuna qoymalı. Bu da bunu yəqin ki, tutmadığın, görmədiyin işi boynuna almaq olan bunu hədsiz dərəcə işgəncə verir. Hal-hazırda da elə bax, o gündən bugünə tutulan adam bugünkü, bax, hal-hazır bugünkü günə zəndir. 2021-ci il. Fevral ayının indi bir mart ayı. Bugünkü günətən iki dəfə görüş veriblər, telefon danışığı verilməyib. Heç bir ata-anası onun ev dəstəsi deyilmədi. Onunla telefon danışığı verməyiblər ki, bu oğlunla ələqə yaradır, yəni bir səsini işləyir. Bax, belə bir şəraitdə olub, bugün də indi görək. Yəqin ki, indi bizim hakimiyyətin özünün dedik ki, onun indi öz başına olan məmurların şeyinə baxar. İndi bu ayın 10-da 2-ci dəfə məhkəmə. Yəqin ki, orada düzgün qərarını hakimiyyət özü göstərər, təsdiq edər, görək nə olur.